Hörmətli izleyiciler, Ukraynadan dəhşətli xəbərlər gəlməyə başladı. Videonu maksimum bəyənək ki, Rusiyanın nə qədər vəhşi millət olduğunu bütün dünya görsün. Rusiya qoşunları Kiyev şəhərini qrad raketləri ilə hədəfə alıb. Sankt-Peterburqda etirazçılar polisləri döyərək canlı bariyeri aşıb və mərkəzi meydana doğru hərəkət edib. Oxu274.com xəbər verir ki, bu haqda görüntülər Telegram kanallarında yayılıb. Mənbə qeyd edir ki, Rusiyanın bir sıra şəhərində Ukraynalı müharibə əleyhinə aksiyalar keçirilir. ABŞ-ın Müdafiə Naziri Lloyd Austin Ukraynadakı vəziyyətlə əlaqədar Avropanın müxtəlif regionlarına əlavə qoşun və hərbi vasitələr göndərilməsi əmri verib. Kaim Azın CNN-ə istinadən xəbərinə görə, Pentagon rəsmisi bildirib ki, Müdafiə Departamenti ümumilikdə 500 əlavə hərbiçinin göndərilməsini planlaşdırır. Bundan başqa, qərar Yunanıstana 235 tipli yanacaq daşıyan təyyarənin göndərilməsini də nəzərdə tutur. Bununla belə, əlavə neçə təyyarənin göndəriləcəyi ilə bağlı məlumat verməyib. Bundan başqa, Polşa və Rumıniyaya hava dəstəyi əməliyyatı mərkəzinin, Almanyaya isə sursat təminatı və texniki dəstək bölmələrinin yerləşdiriləcəyi bildirilib. Pentagon rəsmisi qeyd edib ki, əlavə yerləşdirmədən sonra ABŞ-ın Avropada rotasiya və ya daimi qaydada mövcud olan hərbi personalının sayı təxminən 100 min nəfər təşkil edəcək.